Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Vətən Müharibəsi şəhidlərindən 960-ının 2350 ailə üzvünə müvafiq sosial ödənişlərin təyinatını aparıb. Proses davam edir. Bu sosial ödənişlərdən biri də Prezidentin aylıq təqaüdüdür. Dövlət başçısının şəhid ailələrinə xüsusi qayğısının növbəti əyani təzahürü olaraq həmin təqaüdün məbləği yanvarın 1-dən 66,7% artırılaraq 300 manatdan 500 manata çatdırılıb. Şəhid ailələri bu təqaüdlə yanaşı aylıq əsasda müavinət və ya pensiya ilə də təmin olunurlar. Təqaüd, pensiya və müavinətlər heç bir müraciət olunmadan elektron qaydada həyata keçirilir və aparılmış təyinatlar barədə şəhid ailələrinə məlumatlar verilir. Eyni zamanda Nazirlik əməkdaşları tərəfindən şəhid ailələri ilə mütəmadi görüşlər davam edir və təqaüdü almaq üçün bank kartları bir çox şəhid ailələrinə elə bu görüşlər zamanı öz ünvanlarında təqdim edilir.